Növbəti dəfə bu möhtəşəm səs. Növbəti dəfə mənim çətin ağır günlərimdə sanki mənim məlhəmim oldu. Şəbnəm xanım, bu dünyada çoxdur gözəl musiqilər. Sizin səsləndirdiyiniz musiqi isə sanki mənim ruhumla təmasda olur. Siz mənim ürəyimin dərinliklərində yerləşən bir çıraqsınız. İstərəm ki, hər zaman yalnız və yalnız sizin ocaq gür olsun, əbədi məşəl tək sönməz olsun. Adam var ki, xoşbəxtliyin taxtacıdır. Siz isə sanki xoşbəxt anların möhürü tək, hər dəfə fəth edərək könül obdanını məhlullar. Sizin çiyinlərinizdən uzanıb bizlərə dəstək olan, əl tutan əl deyil, sanki onlar qanadlardır, ovşalayaraq bizim hissləri, duyğuları. Şəbnəm xanım, heç vaxt əski olmayın, başımızın üzərindən qanad salaraq mələk tək, qanad salaraq mələk tək.